Türkiye'nin cənub bölgəsində başlayan meşe yangınlarına göre məsuliyyəti PKK terror təşkilatına bağlı olan Ateşin Uşaqları grupu üzerine götürüb. Bu təşkilat PKK nəzdində yaransa da daim ermənilərə müdafiə edib. 2019 ve 2020-ci illərdə ermənilərə müdafiə edən bu terror təşkilatının maliyyəçiləri içərisində Amerika ve Fransa'daki erməni fondları var. Kanal 13 Axaraza istinadan haber verir ki, bu sözleri tarixçi alim Dasent Zaur Əliyev qeyd edib. O bildirib ki, bu terror təşkilatının yaranmasının təşəbbüskarı Asaladır. Ateşin uşaqlarına təlimlər Asala kamplarında keçirilib. Bunu Asala haqqında olan sənədlərdə görmək olar. PKK'nın bu qanadının üzvləri 2016-2017-ci illərdə o zaman işğal altında olan Qarabağda təlimlərdə iştirak ediblər. Təşkilatın maliyyə məsələlərində məsul şəxsi də məhz ermənidir. Türkiyənin Hatay şəhərində bir müddət öncə 400 hektarlıq ərazini yandıran Ateşin Uşaqları terror təşkilatı rəsmi bəyanatında demişdir: Hatayı biz ermənilərə dəstək üçün yandırdıq. Türkiyədə iş adamı olan ermənilər bu terror təşkilatına mütəmadi maliyyə yardımları edirlər. İkinci Qarabağ müharibəsi zamanı öz saytlarında ermənilərə dəstək verən bu terror təşkilatı PKK-nı ermənilərin müdafiə etməyə səsləyib.